Çinin iri liman şəhərlərindən və iqtisadi mərkəzlərindən olan Çindao şəhərində Şanxay Əməkdaşlıq Təşkilatının Beynəlxalq İnvestisiya və Ticarət Sərgisi işə başlayıb. Təşkilatın üzvü, müşahidəçisi və diyalog üzrə tərəfdaşı olan dövlətlərin iştirak etdiyi tədbirdə Azərbaycan Vahid Ölkə Stendi ilə təmsil olunur. Milli stenddə Made in Azerbaycan brendi ilə istehsal olunan ixrac yönümlü məhsullar, o cümlədən nar şirələri, kompotlar, şərablar vs. nümayiş etdirilir. Bundan başqa stendimizdə Azərbaycanın investisiya, nəqliyyat, tranzit və turizm potensialı da təqdim edilir. 作为阿塞拜疆产品的进口商， Azərbaycan məhsullarının Çinə idxalçısı olaraq deyə bilərəm ki, dadı və keyfiyyəti ilə seçilən bu məhsullar yerli iştirakçıların rəğbətini qazanıb. Biz bu məhsulları idxal etməyə davam edəcəyik və gələcəkdə Çinin marketlər şəbəkəsində də satışına nail olmağa çalışacağıq. Bizim şirkət idxal ixraca məşğuldur. Ötən ildən başlayaraq biz Azərbaycandan nar şərablarının idxalını başlamışıq. Satışa çıxardığımız bir neçə ay ərzində Azərbaycan məhsullarına böyük maraq gördük. İnanırıq ki, bu gedişlə Çinin hər yerində Azərbaycan məhsullarının satışını reallaşdıra biləcəyik. Sərgi ilə paralel olaraq keçirilən Şanxay Əməkdaşlıq Təşkilatının Regional İqtisadi və Ticarət Əməkdaşlığı Forumunun Ölkələr Təqdimatı adlı əsas panel iclasında Azərbaycanın Çindəki ticarət nümayəndəsi ölkəmizin investisiya potensialı və rəqabət qabiliyyətli məhsulları haqqında təqdimatla çıxış edib. Forumun panel iclasında 200 ədək yerli şirkət nümayəndəsi iştirak edib. Sərgi çərçivəsində Azərbaycan nümayəndə heyətinin bir neçə yerli şirkətlə potensial ticarət və investisiya əməkdaşlığına dair görüşləri də keçirilir. Azərbaycanın ixrac yönümlü və rəqabət qabiliyyətli məhsullarının Çin bazarında satışının təşviqi məqsədilə bu ölkədə daha bir ticarət evi fəaliyyəti başlayıb. Ticarət evi Azərbaycanın Çindəki ticarət nümayəndəliyinin dəstəyi ilə Çinin ən iri liman şəhərlərindən və iqtisadi mərkəzlərindən biri olan Çindao şəhərində açılıb. Sahəsi 245 kvadrat metr olan Azərbaycan Ticarət Evi, Çindao'dakı Çin Şanxay Əməkdaşlıq Təşkilatı İqtisadi və Ticarət Əməkdaşlığı nümayişi zonasında ən böyük ticarət evidir. Burada 45 növ məhsul, o cümlədən xalça, meyvə şirələri, kompot, mürəbbə, turşu, şokolad kremi, çay və s. həm nümayiş olunur, həm də satışı həyata keçirilir. Bundan başqa ticarət evində Azərbaycanın iqtisadi inkişafı, investisiya mühiti, nəqliyyat, tranzit və turizm potensialı da təqdim edilir. Bu, Azərbaycanın Çində sadəcə 3-cü ticarət evidir. İlin sonuna kimi bir neçə ticarət evinin açılması da planlaşdırılıb. Biz Çində iştirak etdiyimiz sərgilərdə Azərbaycan məhsulları üzrə araşdırma apardıq və gördük ki, sizin məhsullar Çinli istehlakçılar tərəfindən bəyənilir. Bu, təbii ki, Azərbaycan mallarının keyfiyyəti ilə bağlıdır. Bu məhsulların Çin bazarındakı perspektivini anlayaraq bu işə başlamağa qərar verdik. İşin ən bariz nümunəsi də Azərbaycan ticarət evidir. Qeyd edək ki, Çin Şanxay Əməkdaşlıq Təşkilatı İqtisadi və Ticarət Əməkdaşlığı nümayişi zonası 2018-ci ilin aprelində yaradılıb. Burada Şanxay Əməkdaşlıq Təşkilatının üzvü, müşahidəçisi və diyalog üzrə tərəfdaşı olan 18 ölkənin iştirakı ilə ticarət, investisiya və nəqliyyat sahələrində əməkdaşlığa dair müxtəlif layihələr həyata keçirilir.